Mikrofonu verə xahiş edərdik. Burada var mikrofon, buyurun. Sizin də işiniz oldu ki, o ümumiyyətlə 41-45-də olan filmlərdən biz gördük müharibənin necə dəhşətini, əzabını, əziyyətini. Gənc nəslə də təbii ki, filmdə təqdim edib və bizim indi hələ balaca balalarımız, övladlarımıza təbii ki, o cürə filmlərdə onları göstərmək lazımdır. Və hətta neçə illərdən sonra gənc nəsilə bunu təqdim etmək lazımdır, daşlamaq lazımdır film olaraq. Azərbaycanda ümumiyyətlə filmlər çox çəkildi, müharibə mövzusunda olan filmlər. Amma sizin çəkdiyiniz bu film, o birisi filmlərdən çox fərqli oldu, yoxsa necə? Yəni, bu barədə nə deyə bilərsiniz tamaşaçılarımıza? Ümumiyyətlə, biraz çətin sual oldu ki, fərqi nədir? Rejissor olaraq mənim filmimin fərqli olmağı haqqında biraz danışmağım düzgün çıxmayacaq. Amma filmimizin yəni o biçimi, türü belə deyək, o biraz fərqlidir. Yəni biz müharibəni göstərmədən, müharibənin nəticələrini göstərdik o filmdə. Yəni biz döyüş göstərmədik. Müharibənin doğurduğu nəticələri göstərdik ki, müharibə özündən sonra hansı nəticələri doğurur, hansı faciələri yaşadır. Yəni bir Azərbaycanlı ananın timsalında bütün dünya müharibələrini, yəni geyinməmiş ayaqqabı, yəni orada top da var. Yəni burada ümumiyyətlə nə demək istəyib rejissor? Biraz onu tamaşaçılarımıza açıqlaya bilərsinizmi? Əlbəttə, o top biraz simbolik məna daşır. Yəni filmdə bir düz anlamlar var, bir də yan anlamlar var. Yəni düz anlamda budur ki, başqa məhəllənin uşaqları gəlib həmin məhəllədə futbol oynayırlar. Həsrət adlı uşağın da topunu alıblar. Yaşca ondan böyükdürlər, güclə onun topunu alıb oynayırlar. Yəni amma yan anlamda o həmin o futbol oynayan uşaqlar, yəni o məhliyə gələn yad uşaqlar dünyanın məşhur futbolçularının formalarını geyiblər və o dünyanın da məşhur futbolçuları hansısa dövlətə məxsusdur. Yəni, yan anlamda başqa mənalar verir o. Yəni, topun da üzərində Qarabağ yazılıb, yəni. Yəni, Qarabağ kimlərinsə əlində bir top kimi elə. Yəni, yan anlamda məlumdur. Yəni, bu dünyada hər kəsə məlumdur ki, bir ola bilə sadə vətəndaşlara məlum deyir ki, Qarabağ problemi var, bu problemdə, yəni bu problem həllində çalışan dövlətlər var, Minsk qrupu var, həmin dövlətlər var. Olur. Aha, filmdən. Danışın siz, buyurun. Yəni biz filmdə nəyə göstərmək istədik? Biz filmdə göstərmək istədik ki, dünya bu problemə nə qədər laqeyd qalacaqsa, gələcək faciələr də bir o qədər çoxalacaq. Yəni, qlobalaşan bir dövrdür. Belə bir deyim var, deyirlər, Bakıda əsən külək, sabah tutaq ki, Moskvada, Amerikada fırtına yarada bilər. Yəni, hansısa bir insanlara qarşı olan haqsızlıq və o insana qarşı edilən haqsızlıq, sabah o haqsızlığı edən insanların da faciəsi olacaq. Yəni, bu gözlənilən bir şeylərdir. Yəni, fərdin qarşısını almaq bugün mümkün deyil. Yəni, bugün orduların, dövlətlərin görə bilmədiyi işi bəzən bir fərd görür. Məsəl üçün, ta ki, bu son dövrləri biz götürsək, ordumuzun ta ki, aprel döyüşlərindən öncəsini götürsək, biz 25 ildən çoxdur ki, bu problemə dözürük, amma fərdlərimiz var ki, onlar dözmədilər. Onlar bir ordunun görəcəyi işlər görürlər, ta ki, mübarizə götürək. Film neçə dəqiqəlikdir? Film 47 dəqiqədir. Neçə? 47 dəqiqə. Əslində, filmimiz tam metraj olacaqdı. Sadəcə bizim bəzi imkanlarımız çatmadı ki, o filmi tam metraj edək. Bu, Azərbaycanlı anasıdır, Həsrətin anasıdır. Evində 8-ə yaxın şəhid var. Bir balaca oğlu var, Həsrət. Ona ayaqqabı alıb. O da ayaqqabını geyinmir ki, kəndimizə dönəcəyi günü gözləyirəm. 25 il keçir, uşaq ayaqqabını geyə bilmir. Böyüyür uşaq. Yəni, kəndə gedəndə ayaqqabını geyinir. Amma 25 il keçdi, o uşaq böyüdü, ayaqqabılar... Senarisində özüm yazmışam. Bu, mənim Türkiyənin Beykənd Universitetində həm də diplom işimdir Türkiyədə yəni. Yəni, sonda bu uşaq böyüyür, müharibə gedir və müharibədə də ayaqlarını itirir, həm də gözünü itirir. Ana ona da bay ayaqqabısı almışdı ki, gözdürdü ki, o müharibədən dönəcək, o ayaqqabılar da geyinəcək. Nə uşaq vaxtı
ona alınan ayaqqabını giyə bildi, nə də anasının ona aldığı ayaqqabıları giyə bildi. Bir iştirak kimi ümumiyyətlə nə deyə bilərsiniz? İndi kimi Azərbaycanda yetərincə müharibə mövzusunda, Qarabağ müharibəsi mövzusunda filmlər çəkilib, yəni yoxsa yenə çəkilməlidir, çəkiləcək? Yəni müharibə mövzusu belədir ki, hər zaman o haqda film çəkmək olar. Burada ümumiyyətlə sinema sənəti çox bir çətin bir sənət və dərin bir sənətdir ki, ona baxışlar fərqlidir. Müharibə tutaq ki, baxışı gətirən, yəni sinemada politologiya var, teologiya var, bir də ulus var, ilk məsələ. İlk rakus məsələsidir ki, biz o hadisəyə hansı rakusdan baxırıq. Yəni biz müharibəyə burada Azərbaycanlı rakusundan baxırıq, Azərbaycanlı gözündən baxırıq. Yəni, müharibə baxışları, millətlərin baxışları dəyişir, fərqlərin də baxışları dəyişir. Sözsüz ki, müharibə mövzusunda Azərbaycanda filmlər çəkilib, yəni yaxşı filmlər də çəkilib. Tutaq ki, Cəviş müəllim filmi çox müharibə mövzusunda, müharibəni göstərmədən, müharibənin problemlərini göstərən bir filmdir. Mən sizi inandırım ki, o dönəmdə əgər biz müstəqil olsaydıq, o filmi xarici ölkələrə, festivallara çıxarda bilsəydik, o film çox böyük mükafatlar ala bilərdi. Həm sənət baxımından, həm də ideya baxımından. Aydındır, Məhəmməd Səfa.